qida məhsullarının, o cümlədən mineral suların üzərində müalicəvi sözünün yazılmasına icazə verilməyəcək və bu cür məhsulların ithalı, istehsalı mümkün olmayacaq. Hörmətli media mənsubları, mən burada bir haşiyəyə çıxmaq istəyirəm. Nəzərinizə çatdırmaq istəyirəm ki, qanunun tətbiqi anına qədər istər Azərbaycan Respublikası ərazisində istehsal olunan mineral sularda, istərsə də ölkəmizə ithal olunan mineral suların üzərində bildiyiniz kimi onun müalicəvi olması barəsində, hətta bəzi mineral sularda hansı xəstəlikləri müalicə eləyə biləcəyi barəsində məlumatlar öz əksini tapır. Bu göstəricilər beynəlxalq standartlara ziddir və yeni qəbul olunmuş qanunun da özəlliyi ondadır ki, artıq mineral suların üzərində sadəcə onların mineral tərkibləri göstərilə bilər. Onların müalicəvi əhəmiyyətinin olması barəsində isə yazılar bu bilavasitə istehlakçının aldadılması istiqamətində olan yazılar olduğu üçün həmin yazılardan həm istehsalda, həm də ithal zamanı istifadəsi qadağan olunacaq.